İsmayıllı sakini Leyli Muradovanın yaşadığı ev qəzalı vəziyyətdədir. Şikayətçinin sözlərinə görə bir neçə aydır ki, problemi ilə bağlı qapısını döymədiyi dövlət qurumu qalmayıb. Ancaq heç bir dövlət qurumu bu günə qədər ona kömək etməyib. Mən bura 32 ildir, gəlin köçmüşəm. Bax bu vəziyyətdə, bu ağır dərəcəli bir evdə yaşayan ailəmlə 5 evlad anasıyam. Heç bir, nə bilim, çətinliklərlə üzdə qalmışam. Bax görün, bütün patalıq, para-para olan bir evdir. Bütün yarıların birindən bir adam keçər. Hər bir tərəfi uçur, tökülür. Yəni bax, mən bu otaqların hamısından çəkilib bir otaqda məskunlaşmışam ailəmlə bir yerdə, uşaqlarımla bir yerdə. Uşaqlarımın ikisi də nətər deyilər, yaxşı yerə sulucu deyilir. Vəziyyətləri nə yerdən, nə zülümdədirlər, bu vəziyyətdə evdə yaşayırlar. Gönlərində də çatdaqların biri gönlə boyda. Hər an, hər dəqiqə təhlükə içində. İnanırsınız, gecəni səhər eləmək olmur. Uşaqlar qorxudan evdə yatır, durmaq istəmir. Hamısı deyir, mama, qorxuruq, biz bu evdə yaşamaq istəmirik, qorxuruq. Amma bütün aidiyyatı orqanlara, hamısına xəbər verilir. Hələ ki, heç bir tədbir görülməyib. Hər gün gəlib baxıblar da, neyniyiblər də, ancaq heç bir tədbir görülməyib. Bu 6-7 ayda mən hər gün icraya getmişəm, yalvarmışam göz yaşlarıyla. İnan ki, heç bir insan bu evə baxmır, heç nə də eləmir. Bütün hər yerə yazmışam, yazdığım cavablara da deyirlər ki, hara yazırsan yaz, biz bunları elə belə də üstü yazacaq, belə də gedəcək. Mən istəyirəm, mən, gəlin mənə kömək eləyin. Mən hansı orqan ki, gücü çatır, aidiyyatı orqanlardan xahiş edən mənə köməkli göstərsinlər. Mənim yaşadığım evin vəziyyəti bu yerdədir. Mənim uşaqlarım qorxu içindədir. Yatmırlar, yaşamaq istəmirlər. Mən köməkli istəyirəm. Xahiş edirəm, xahiş edirəm prezidentimlə mənə köməkli eləsin. Mehriban xanımla, Fövqəladə Hallar Nazirinə dönə-dönə. Dəfələrlə o cür sözü deməkdən inanırsınız, o cür xəstəliyə düşmüşəm, canım xəstəliyə düşüb.